Salam əziz dostlar, bugünkü dərsimizin mövzusu partlayış mətninin yaradılması olacaq, yəni partlayış effektinin. Bunun üçün biz ilk növbədə ixtiyari ölçülərə malik olan bir boş şəkil vərəqə açılırıq. Biz ixtiyari olaraq ölçünü mən 500 piksel müəyyən eləyirəm və daha sonra rəng palitrada ön rəng ağ rəng olur, arxa rəng isə qara. Bu bizim xüsusi belə deyək, qradiyent alətinin tətbiqi üçün vacib olan şəklərdən biridir. Qradiyent alətini biz alətlər qutusundan seçirik. Alətlər qutusundan biz qradiyentin digər ikinci növünü, yəni radial qradiyent seçib kursoru mərkəzə doğru yaxınlaşdırıq və onu sol düyməyə bir dəfə sıxıb onu yuxarıya doğru dartırıq. Və bu cür effekt sizdə də alınmalıdır. Əgər bu cür effekt alınmırsa, rəng tusalarına hökmən diqqət yetirməli və eləcə də qradiyent alətinin sazlama panelində olan parametrlərə hökmən baxılmalıdır. Daha sonra əməliyyat ardıcıllığına yeni boş layerin tətbiqi yaradılması olacaq. Yəni əlavə olunması olacaq və sonra həmin yeni boş layerə biz xüsusi filtrləri tətbiq eləyəcəyik. Bunun üçün Ctrl+Shift-N düyməsini sıxaq və biz burada xüsusi layerə ad verirək. Mən filtr verirəm ki, dərslərimizdə biz layerləri səhv salmayaq. Sonra isə biz alətlər qutusundan rəngi öz yerinə qaytarırıq. Filtr Render Clothes əmrini seçək və daha sonra filtr Render Different Clothes əmrini seçək. Bu əməliyyatı biz bir neçə dəfə tətbiq edəcəyik. Təxminən mənim nümunə üçün elə 2 dəfədə bəs eləyər və sonra normal rejimini Color Dodge-yə dəyişəcəyik. Bundan sonra biz sadəcə partlayışa rəng vermək lazımdır. Artıq biz rəng vermə anlayışlarını digər dərslərdə tanışıq və biz bilirik. Bunun üçün Ctrl-U düyməsini sıxırıq və xüsusi bir Hue Saturn deyilən xüsusi bir pəncərə açılır. Həmin pəncərədə göstəricilərdə kolor hissəsi işarələnir və göstəriciləri ixtiyari olaraq zövqünüzə uyğun dəyişin. Məsələn, mən nümunə üçün bu cür seçdim və OK düyməsini sıxdım. Beləliklə, bir neçə əməliyyat ardıcıllığından ibarət olan partlayış effekti hazırlandı. Bu effektin əsas məqsədi filtrlərlə işləmək və yeni boş layeri yaratmaq idi. Çox